Hər vaxtınız xeyir, dəyərli seyircilər, mənim millətim, həm vətənlərim. Bəri başdan deməliyim ki, vəziyyət olduqca ağırdır, gərgindir, dözülməz dərəcədə ağırdır. Və bu ağırlığı, bu gərginliyi bir qədər də dünən, sırayın baş verən Dərbənd hadisələridir. Bilirsiniz, bu Dərbənd hadisələrini mən görəndə istər-istəməz yadıma bizim Şəhriyarın, Cənubi Azərbaycan böyük şairi, Azərbaycanın böyük şairi Şəhriyarın bir misrası düşdü. Görən nədir bu millətin günahı? Həqiqətən görəsən bizim günahımız nədir ki, hamı bizi döyür. Təsəvvür edin ki, Dərbənddə o yerdə ki, bizim babalarımız 100 il bundan əvvəl bu torpağı vermişdilər Rusa. Və verib deməmişdilər ki, 100 ildən sonra mənim nəvələrimi bu torpaqda döyərsən. Bugün məni Dağıstan polisi döyür, Rus döyür, Fars döyür, Erməni döyür, Gürcü döyür sərhəddə. Hamı məni döyür. Hətta bir ay, ay yarım bundan qabaq eşitmişdim ki, bu Xəzər dənizinin Qazaxıstanla olan sərhəddində bizə atəş açmışdılar. Bir nəfər də orada həlak olmuşdu. Nəyə görə hamı bizi döyür, biz amma heç kimi əl qaldıra bilmirik. Nəyə görə? Axı, doğrudanmı biz bu qədər acizik? Heç kimlə bacara bilmirik. Axı, bu qədər də acizlik, mütülük olmaz. Bilirsiniz, bu Dağıstanda baş verən hadisə, Dərbənddə baş verən hadisələr belə izah edir ki, yiyəsizik biz, böyüksüzük, sahibsizik. Axı, kimsə ixtiyar verib ki, yüzlərlə cavanı, indi fərqi yoxdur, cavandı, yaşlıdır, orta yaşlıdır. Sən küçənin ortasında, yəni yolda, sərhəd keçində uzadasan yerə əllərini bağlayasan. Axı, bu ixtiyarı kim verib sizə və nəyə görə bizim tərəf bunlara bir nota vermir? Hara baxır bizim səfirimiz, Xarici İşlər Nazirliyimiz? Çox təəccüblüdür. Bizi hətta öz polisimiz belə döyür öz yerimizdə. Həmin o polisləri göndərin də sərhəddə getsinlər, öz sözlərini desinlər. Təsəvvür edin ki, dörd bir yandan bizi döyürlər. Biz həmin səsimizi çıxarda bilmirik. İstər-istəməz adam dəhşətə gəlir ki, biz doğrudanmı bu qədər mütiyik, köləyik? Rusun da qabağında, ermənin də qabağında, gürcünün də, mən dəhşətə gəlirəm, mən başa düşə bilmirəm ki, nə hadisə baş verir. Biz belə millət deyildik, bizim qürurumuzu sındırdılar, bizi əydilər, bizim ləyaqətimizi məhv elədilər. O adamlar ki, getmişdilər buradan, tərk eləmişdilər vətəni, axı bunlar 27 il bundan qabaq tərk eləməmişdilər. 27 ilin civarında təsəvvür eləyin ki, 5 milyondan artıq adam tərk edib Respublikanı getdi və qəsdən də elə şərait yaratdılar ki, getsinlər, bu axın başlasın, getsinlər, tərk eləsin Respublikanı, Respublikaya siz lazım deyilsiniz. İndi bunlar gediblər, bu saat Rusiyada da vəziyyət ağırdır. Fərqi yoxdur, ağır oldu, ağır olmadı, bunlar geri qayıtmalıdırlar, öz vətənlərinə geri qayıtmalıdırlar. Nəyə görə bunları siz qəbul edəmirsiniz, nəyə görə bunları şərait yaratmırsınız? Axı bunlar buradan getmişdilər işsizlikdən. Pulsuzluqdan, çörək dalınca getmişdilər. İndi göründü vəziyyət ağırdır, gəlirlər, qorxursunuz siz. Ona görə qorxursunuz ki, axın başlaya bilər bura. 3 milyona yaxın Azərbaycanlı var, vətəndaşımız var bizim ki, Rusiyada yaşayırlar. Onların gəlməsindən qorxursunuz siz. Vəziyyət həqiqətən ağırdır. Və bu ağırlığı nəinki biz bilirik, hətta yuxarıda oturanlar belə bilirlər ki, vəziyyət ağırdır. Onlar bizdən qat-qat artıq bilirlər ki, vəziyyət çətindir, ağırdır. Amma buna baxmayaraq, vabaq gedirlər. Bizə belə bir səfeh söz var, çox mənası sözü. Deyir, zərərin yarısında qayıtmaq xeyirdir. Bunlar artıq başa düşüblər, amma zərərin yarısından geri qayıtmaq istəmirlər, çünki artıq gecdir. Vabaq gedirlər, gedin axıra qədər. Bunlar nə ixtiyarından bunları vətənə buraxmırsınız? Bu vətən hamımızınkidir. Həm yuxarıda oturanların vətənidir, həm bizim vətənimizdir, həm tərk edib qayıtmaq istəyənlərin vətənidir. Bilirsiniz, bizə zorla sırmışsınız siz, zorla. Beynəlmiləlçilik, multikulturalizm, internasionalizm, tolerantçılıq. Mənə lazım deyir bunların heç biri. Nə tolerantçılıq, nə multikulturalizm, hansı mənasını özünüz də bilmirsiniz. Mən beynəlmiləlçi deyiləm, mən millətçiyəm, millətçi olmalıyam mən. Təsəvvür edin, əgər millətçi olmasam mən, bu, bizim axırıncı şansımızdır, bizi yiyərlər, parçalayərlər. Bəli, mən beynəlmiləlçiyəm, nə multikulturalistəm, nə də ki, tolerantəm. Xeyr, mən millətçiyəm. Əgər mən yenə deyirəm, mən deyəndə bilirsiniz, çox belə qəribə yanaşırlar bu millətçi sözünə. Nəyə görə dünyanın hamısı, bütün millətlər millətçi ola bilir məndən başqa, mənə buna ixtiyarım yoxdur.
Mən deyəndə millətçiyəm dərhal deyirlər, nasionalist. Mənə lazım deyil, nə mən multikulturalist olmalıyam, nə tolerant. Bizə 70 il bizim beynimizə yeritdiniz internasionalizmi. İndi ondan sonra yeritmişsiniz beynimizə bizim multikulturalizmi. Budur sizin multikulturalizmimiz. Bizi döyürlər sərhəddə. Özdə kim? Akı Dağıstan polisi məni döyür. Rus məni döyür. Hamı məni döyür. Mən söz deyə bilmirəm. Keçirəm ikinci məsələyə. Bilirsiniz, mən əmək fəaliyyətinə başlamışam İrandan. 76-cı ildə mən İrana getmişdim. Mən baxırdım, gördüm ki, İran çağır, neftin gücünə hara qədər inkişaf edib İran. Bir nəfər İranlı var idi, mayor idi, Sərqord. Yəni, farsca mən dedim, yəni mayor. Onunla dostluq münasibətim var idi, məndən yaşda çox böyük idi. Tez-tez evimə gəlirdi, oturduq, söhbət edirdi, çay içirdi, söhbət edirdi və bir günlərim, mən dedim ki, yaman inkişaf eləmişsiniz. İran həqiqətən nəinki günbəgün, saat-basaat inkişaf eləyir. Dedi, gəl mənlə bir yer var, oraya gedək. Biz onunla getdik, deməli, Tehrandan bir 30 kilometrə qədər, 25 kilometrə aralıya. Mən çıxdım maşından, baxdım, bir qəsəbə deyilən bir yer idi. Gördüm, ilahı pərvərdigara, dəhşətdir bura. Təsəvvür edin ki, mən elə bildim ki, Murtuza Kaziminin bir əsəri var idi. Tehran-ı məxuf, qorxulu Tehran. Elə bildim ki, həmən əsərin içinə girmişəm mən. İşıq yox, su yox, daha doğrusu işıq var, közərirdi. Su yox, kanalizasiya yox, üfunət içində həmən qəsəbə. Dedim, bura hara dedi, bu köhnə Tehrandır. Bir qədər qəsəbəni gəzdik, axşam üstüydü. Maşına minib geri qayıdanda, mən deyim, axı, dünən yox sırayın. Sən özün çıxış edirdin televizorda, deyirdin ki, İran inkişaf eləyir. Dedi, bilsən nə var, Ağay Vahabzadə, mən vəzifə sahibiyəm. Mən bunu deməliyəm. Çünki biz neftin gücündən qalxmışıq. Biz yoxdur, bir ovuc kütlə. Həmin neftdən bir damla da mənə düşür, bir damla da. Bir damlanın gücünə mən bunu deyirəm. Ki, İran inkişaf edir. Əslində görəm, inkişaf eləmir. Biz gündən günə geri gedirik. Təsəvvür edin ki, İran şahanşahlığın 2500 illiyi münasibəti ilə milyardlar, trilyardlar xərcləmişdilər. Nə oldu onlar? İran gün bə gün inkişaf eləyir. İran pişrəft mikonəd. Nə oldu bəst? Mən dedim, baxı, nəyə görə axı? Bütün çal, çağır, vur, çatlasın, bu nə deməkdir? Dedi, hamısı neftin gücü nədir? Opiumdur bu. Bu çal, çağır, opiumdur. Bir dəfə demişdim bu arada mən. Neftin gücü, neft bilirsiniz, bu gün var, sabah yoxdur. Mən neftə münasib bir misal çəkmək istəyirəm. Bilirsiniz ki, Süleyman Dəmirər atamın yaxın dostu idi. Tez-tez görüşərdilər. Atam tez-tez Türkiyəyə gedərdi. O hərdən ilk dəfə gəlmişdi Bakıya. Qonağımız olmuşdu. Bir dəfə atam Türkiyədə olanda Süleyman Dəmirər atama belə bir söz dedi. Dedi ki, Bahtiyar bəy, böyük bəladan qurtardıq. Atam soruşdu ki, Süleyman bəy, nə bəla? Dedi ki, bizim geoloqlar axtarmışdılar və tapmışdılar ki, Türkiyə hansı əyalətində neft var. Neft tapıblar. Bu xəbəri mənə deyəndə mən çox məyus oldum. Bir-iki ay ötəndən sonra geoloqlar geri qayıtdılar. Dedilər ki, bəs düzdür, bir qədər neft var, amma çox azdır. Bunu axtarmağa dəyməz. Çünki həm də keyfiyyətsiz neftdir, həm azdır, həm də qeyri-rentabilidir. Mən bunu eşidəndə çox sevindim. Ətrafındakılar yığdım başına, dedim, sizi təbrik edirəm ki, Türkiyədə neft yoxdur. Atam soruşdu ki, nəyə görə Süleyman bəy bunu siz belə bayram elədiniz ki, sevindiniz ki, neft yoxdur? Dedi, ona görə ki, müsəlman ölkələri üçün neft saadət gətirmir, bədbəxtlik gətirir. 27-28 il bundan qabaq belə bir məsələ yox idi. Biz stabil bəlkə də yaşayırdıq, normal yaşayırdıq bəlkə də. Neft axını olandan sonra millət tərk eləməyə başladı Respublikanı. Baxın, hamı getdi buradan. Çünki böyük dərəcədə təbəqələşmə başladı. Bir ovuc, deyək ki, 12-15 min adam bu nefti məngirlədi. Bir 5-6 min də deyək, bunların əlindən yal-yal yənlər var, olsun 20 min. Uzağa götürüm, deyək ki, 20-22 min. Və bunun nəticəsində nə oldu? Vətən kiçilməyə başladı, millət axmağa başladı. Millət axır artıq, millət yoxdur. Gedir, amma qayda da bilmir, qayıtmağı da qoymursunuz siz. Mən bir məsələni deyim. Biz tez-tez bir məsələni tez-tez deyirik. Deyirik ki, Azərbaycan xəritədə qartalı oxşuyur. Bilirsiniz, işğaldan əvvəl Azərbaycan xəritədə cırılmış qoyun dərisini oxşuyurdu. İşğaldan sonra, erməni işğalından sonra
Cırılmış quzu dərisini oxşayır Azərbaycan. Diqqətlə fikir versəniz görərsiniz. Amma 100 il bundan əvvəl Azərbaycan ərazisi xəritədə pələngə oxşuyurdu. İri pəncəli pələngə oxşuyurdu. Biz Zəngəzuru verdik, itirdik, Dərbəndi verdik, itirdik. İtirə-itirə gəlirik. Artıq dediyim kimi Azərbaycan xəritədə cırılmış qoyun dərisini oxşuyur. İşğaldan sonra quzu dərisi. Bir az da itirsək, hansı aciz heyvana bənzəyəsidir bizim xəritədə ərazimiz? Allah bilir. Həqiqətən çox faciəli bir vəziyyətdir və bu barədə heç kim fikirləşmək istəmir. Biz Şuşanı itirmişik, qətiyyən vecimizi almırıq. O Şuşa ki, Azərbaycanın aristokratiyasının beşiyidir. Buna dözürük biz. Artıq çox, hər şey çox gecdir. Bəyək dediyim ki, mən çıxışıma pesimiz başlayıb minor notlarla bitirəsəyəm. Mən çıxışıma bir məsələ əlavə eləmək istəyirəm. Belə bir kitab var, Margaret Thatcher'in. İskursu və Upravleniya Qasudarsıvan. İmkanı olsa bu kitabı tapıb oxuyarsınız. Bu kitabı yazıb, deməli, İngiltərənin uzun illər baş naziri vəzifəsində işləmiş Margaret Thatcher. Margaret Thatcher'ə deyərdilər, dəmir qadın, dəmir lady. Bilirsiniz, bu, bunun dəmir təmkininə, dəmir rəftarına, dəmir xasiyyətinə, dəmir davranışına, dəmir idarə etmə üsuluna deyərdilər. Qiyiminə görə deməzdilər. Xarici görkəminə görə deməzdilər. Bunun bacarığına, təmkininə görə deyərdilər, dəmir qadın. Onun kitabından mən bir neçə stat gətirmək istəyirəm. 5 stat gətirəsəyəm. Çox yox, çox vaxtınızı almaq istəmirəm. Statlardan biri budur ki, əgər bir ölkədə diplomatiya yüksək səviyyədədirsə, o ölkədə ordu zəif olur. Əgər o ölkədə ordu güclüdürsə, diplomatiya zəif olur. Və çox az ölkə var ki, bu balansı saxlaya bilsin, hər ikisi bərabər getsin. Rusiyanın ordusu güclü idi Sovet vaxtı. Diplomatiyası zəif idi. Ona görə ki, diplomatiyaya ehtiyac duyulmurdu. Ordusuz güclü idi, həyatsız ölkə idi, hara gəldi girirdi, burnunu soxurdu, hansı ölkə gəldi idi. Amma diplomatiyası bunun zəif idi. Ona görə ki, vəzifədən çıxan-çıxan, deputat təyin olunmayan-olunmayan gedirdi diplomatik xidmətə. Eynən bizimki kimi. İndi mən misallar gətirəsəyəm. Bax, bu günlərin bizim ordumuz nə vəziyyətdədir? Siz görürsünüz. Bizim ordumuz bərbat vəziyyətdədir. Heç nə eləmirik. Torpağımızı 20%-ni verib oturmuşuq. Xoşbəxtlik içindəyik. Və təsəvvürün ki, bizim Müdafiə Nazirinin mavini Azərbaycanın bu tərəfdədir. O biri tərəfdədir, yəni düşmən tərəfdədir. Bunun qardaşı oturub. Biz buna əhəmiyyət vermirik. Bu dünyanın heç bir ölkəsində görülməyib. Bir dənə bizdə görülüb. Ona görə ki, Hacıballı Abutalıbov demişkən, bizim respublika analoqu olmayan respublikadır. Diplomatiyamızdakı maşallah göz qabağındadır. Bir səfirimiz araq çaxıral ver eləyir, biri xalça satır, biri kürə oğruyur. Nazirimiz də ki, mən görməmişəm, olmamışam. Bunu mən eşitdiyimi deyirəm, mətbuatda, daha da iqtidara yaxın mətbuatlardan eşitdiyimi deyirəm ki, Amerikada aldığı mülklər. Mən başqa şey demirəm. Və təsəvvür edin ki, belə bir vəziyyətdə bizim diplomatiyamız hara gedir. Və bu bir yenə qalsın. Mən dəfələrlə çıxış edib demişəm ki, diplomatiyada fikir vermək lazımdır milli məsələyə. Bu yaxında bir qadını göndəriblər Ukraynaya səfir, Elmir Axundova. Mən bu qadını tanımıram. Həyatda üzünü görməmişəm. Cəmisi bir-iki dəfə görmüşəm bunu televizorda. Oğlunun aptek şəbəkələri haqqında eşitmişəm. Başqa heç nə eşitməmişəm. Amma təsəvvür edin ki, bu qadın ola bilsin, bəlkə də bacarıqlı qadındır. Bu qadını göndərmək olardı. Estoniya, Latviya, Litviya, deputat təyin olunmayıb, bunu göndərmək olardı istənilən ölkəyə, Fransiyaya, Amerikaya, amma Ukraynaya olmazdı göndərmək. Ona görə ki, bu qadının anası Ukraynkadır. Bilirsiniz, bu vacib məsələ yaddan çıxartmaq olmaz. Bunun anası Ukraynkadır. Bilirsiniz, bu günlərin mən Ukrayna haqqında bir söz demirəm. Ola bizim sonra fikrimi dəyişdim mən. Bilirsiniz, nəyə görə? Siyasətdə, necə deyirlər, stabillik yoxdur. Bugün mənə dostsa, sabah düşmə ola bilər mənə. Ola bilsin, sabah Ukrayna Ermənistanın xeyrinə bir sənədə imza attı. O zaman mən Ukrayna ilə, necə deyirlər, yaxşı münasibətdə olmayasıyam və nota yazıb göndərəsiyəm. Bu qadın da
Ukrayna vətəndaşı, daha doğrusu anası Ukraynalıdır. Bu da aparıb təqdim eləməlidir bunu Xarici İşlər Nazirliyinə və təqdim eləyəndə sözsüz ki, bunu yumuşalıcı formada təqdim eləyəsidir. Axı, mən dedim, hər hansı bir ölkə bu qadını göndərmək olardı. Bax, Amerika, Rusiya, istihara sizi göndərin, amma birbaşa bunu Ukraynaya, anası bunu Ukraynalıdır. Bilirsiniz, milli məsələlərə fikir vermək lazımdır. Bizi uçurma aparan da diplomatiyamızda uğursuzluq da bundan irəli gəlir. Biz baxmırıq, milli məsələyə fikir vermirik. Bilirsiniz, ana böyük qüvvədir, hər şey anadan sayılır. Ana vətəndir, ata millətdir. Mən bu dəfələrlə demişəm, ana vətəndir, ata millətdir. Biz bunun fikir verməkdir. Yaxşı, deyək ki, Xarici İşlər Nazirliyimiz kosmopolit bir nazirlikdir. Prezident administrasiya bir hala baxırdı və demədilər ki, bunu olmaz göndərmək. Bu da qalsın bir tərəfə. Bəs təhlükəsizlik nə deyir? Axı, bilirsiniz, informasiya yaxın ola bilər. Nəsə olsa, istər istəməz, insan anıya tərəf çıxır. Mən müstəsnalıq təşkil edirəm. Mənim üçün birinci at olub həmişə. Ona görə ki, mənim üçün birinci millətdir. İstər istəməz bu informasiya axın ola bilər, istər istəməz nəsə ola bilər. Bilirsiniz, belə məsələlərə fikir vermək lazımdır. Diplomatiyamız ona görə büdrəyir. Amma biz deyirik ki, diplomatiyamızın daha bir uğuru. Hansı uğuru? Özümüzü göstərə bilməmişik diplomatiyada. Xüsusilə bu 16 ildə. Məsələn, misal gətirim ana tərəfə meyil eləyən. Richard Zorge. Müharibə başlayanda bunun atası Alman idi, anası Rus. Keçdi Rus tərəfə. Belə misalların sayı çoxdur. Hətta Sovet vaxtında Litvinov var idi, belə bir səfir olub. Da o zaman səfir yox idi, polpret deyirdilər, daimi nümayəndə. Amerikada işləyirdi, buna mavin göndərdilər müşaviri, 37-38-ci ilə səhv eləmirəmsə, Gramıkonu. Gramıko getdi və müşahidə elədi, gördü ki, bunun həyat yoldaşı Ivy Lowe, Amerikalıdır, Amerika kökənlidir. Dərhal məlumat göndərdi Molotova ki, bunu evdə danışır ingilis dilində, bunun həyat yoldaşı Amerika kökənlidir. Bu da Amerikada işləyir nümayəndə. Gecəliklə Beriyə məlumat çatdı, Beriyə də Stalinə məlumat verdi, Stalin bunu gecəliklə geri çağırdı və JEK-də bu adam mühazirəçi işlədi, mühazirə oxuyurdu. Ona görə diplomatiyamız bu, həmən Margaret Thatcher-dən gətirdiyi misallardır ki, diplomatiya qüvvətli olanda ordu zəif olur, ordu zəif olanda diplomatiya qüvvətli olur. Sonra həmən əsərdə, həmən kitabda belə bir ifadə var ki, əgər bir ölkədə ki, vətəndaşlar müalicə və müayinə olunmaqdan ötürü digər ölkəyə müraciət edirlər, digər ölkələrə gedirlər, o ölkə xəstə ölkədir. Çünki yeni sağlam nəsil verə bilməz. Necə bugün bizdə? Baş ağrıyan da gedir xaricə. Orada müalicə, diş qayıtdıran da gedir müalicə xaricə. Bu da həmən eyni bizdə olan kimi. Dördüncüsü, əgər bir ölkənin təhsil nazirliyi öz təhsil verdiyi gənclərinə başlaya bilmirsə, ona nə lazımdır? İlk növbədə nə lazımdır onun millətinə, xalqına, ailəsinə və dininə? O ölkə bərbat haldadır. Onun gələcəyi yoxdur. Beşinci misal gətirir Margaret Thatcher, həmən dediyim ki, əsərdə, kitabında. Əgər bir ölkədə dəyənək gücünə stabillik yaranırsa, sabitlik yaranırsa, o məhvə məhkumdur. Eynən bizim kimi. Və sonra həmən əsərə dediyib statları əlavə edərək deyir ki, yetər ki, bunlardan biri bir ölkədə olsun, həmən ölkə məhv olasıdır. Bizdə bunun beşi də var. Beşi də var, təsəvvür edirsiniz. Eyni sözləri Makiavel də demişdi öz əsərində. Qasudar, belə bir əsəri var, Makiavelin kitabı, orta əsrlərdə yazılıb. Orada da eyni söz var ki, əgər bir ölkədə əxlaqsızlıq, rüşvət, əyyaşlıq baş alıb gedirsə, məhvə məhkumdur. Eyni sözləri eradan əvvəl Yuli Sezarda demişdi ki, bir ölkədə əgər əyyaşlıq, əxlaqsızlıq varsa, məhv olunmalıdır. Bu belə misalların sayını istənilən sayda artırmaq olar, istənilən qədər demək olar. Bilirsiniz, nəinki Makiavelli, Yuli Sezar, Kaligula, bunlar çoxdurlar, birədən demək olar, Neron, çoxdurlar bunlar. Hər biri eyni vəziyyətə düşüb məhv olmuşdular. Bunlar hamısı bizdə bir gün var. Və bizdə də bu arxançılıq hardan, arxançılıq yoxdur. Bilirsiniz, gündən günə bizim səhvlərimiz artır. Çünki belə bir mən bayaq dediyim kimi,
əgər bunu biz bugün görürüksə, yuxarıda oturanlar daha yaxşı görürlər, amma vabank gedirlər. Hər yerdə milli məsələyə fikir vermək lazımdır, hər yerdə. Bilirsiniz, mən yadıma gəlir ki, indi İrandan misal gətdim, Əfqanistandan misal gətdim. Mən Əfqanistanda olarkən bir dəfə bir podpolkovnikdən getmişdim bir tərcüməyə. Xarici işlər nazirinin mavini gördüm, Valodya Subhani, Vladimir Subhani. İçəri girib ağzımı açmaq istəyirdim, danışmaq istəyirdim, salda melek vermək istəyirdim. Bu qayıt ki, mən pis bilirəm dəri dilini, xahiş edirəm Rusça danışaq. Mənə ehtiyac olmadı. Və sonra müşahidə edirdim, mən gördüm ki, Əfqanistanda o illərdə 75 minə qədər Əfqan var idi ki, həyat yoldaşları bunların Rus, Ukrayna, Belarus mənşəli idilər. Və bunlar axıra qədər döyüşürdülər. Bilirsiniz nəyə görə? Övladlarının xatirinə. Mən dəfələrlə çıxış edib deyirəm ki, milli məsələyə fikir verməkdir. Bu günlərin bizdə, həmişə dediyim kimi yenə deyirəm, erməni kökənlilər, kök atıblar, kök salıblar. Öz də bunların əksəriyyəti paqon daşıyır. Bilirsiniz, bunun qarşısı alınmalıdır. Biz hələ bilmirik sabah bizə nə gözləyir. Biz artıq buraxılmışıq taliyyənin ixtiyarına. Harada qırıldı, qırıldı. Harada qutardı, qutardı. Və nə bitdi, bitdi. Deyəcəklərim bu qədər. Gecəniz xeyrə qalsın.